Salam, əziz uşaqlar. Bugün biz sizinlə ötən dərsimizdə söz ortasındakı T, P, G samitlərinin düzgün yazılışına dair öyrəndiyimiz qaydaya əsasən iş dəftərinin 40-cı səhifəsindəki tapşırıqlarla tanış olacağıq. 4 sözdən biri səhv yazılıb. Əgər xatırlayırsınızsa, K, T, P və G samitlərinin sözün həm mərkəzində qoşa və ya ayrı samitlə işləndikdə baş verə biləcək dəyişikliklərə aid qaydaları öyrənmişdik və həmin qaydaları nəzərdə tutaraq ilk sətirdə səhv yazılmış sözün məhz C bəndindəki söz olduğunu müəyyən edirik. İkinci sətirdə bitki, itki, üstün və məqsəd sözləri verilmişdir. Bu sətirdə isə C bəndində məqsəd sözünün səhv yazıldığını müəyyən edirik. Çünki burada K səsinin əvəzinə, K hərfinin əvəzinə G hərfi olmalıdır. Üçüncü sətirdə haqqında, rəqqas, tapıltı və saqqız sözləri verilmişdir. Bu sözlərin içində isə rəqqas sözündə səhv olduğunu görürük. Çünki rəqqas sözü qoşa G hərfi ilə yazılır. Dördüncü sətirdə isə isti, nöqsan, şaftalı və həftə sözləri verilmişdir. Bu sözlərdə səhvin məhz C bəndində şaftalı sözündə olduğunu görürük. Çünki şaftalı sözünün sözün ortasında məhz T hərfi olmalıdır. Tələffüz zamanı D səsini eşitsək də, düzgün yazı qaydalarına görə sözün ortasında T hərfi olmalıdır. Digər tapşırığımıza baxaq, nöqtələrin yerinə uyğun hərfləri yaz. Axşam saat 9 olardı. 9 sözünün yazılışında artıq biz bilirik ki, qoşa Q hərfi olmalıdır. Hava çox isti idi. İsti sözü tələffüz zamanı D səsini eşitsək də, yazıda T hərfi olmalıdır. Hinin qapısı taqqıltı ilə açıldı. Qoşa Q hərfinin yazılışına görə bu sözdə məhz buraxılmış hərif Q hərfi olacaq. Xoruz qanadlarını şappıldadıb, bəkdən quqquluqu deyə banladı. Bu sözlərdə isə şappıldadıb sözündə buraxılmış hərif P hərfi olacaq. Quqquluqu sözündə isə buraxılmış hərif G hərfi olacaqdır. Çünki biz bunları öncəki dərsimizdə bunları bilməliyik rubrikasında öyrənmişdik. Qalan buraxılmış hərfləri isə müəyyən etməyi sizə həvalə edirəm. Gəlin digər tapşırığımıza baxaq. Bu C tapşırığı olacaq. Cümlələrdə səhv yazılmış sözləri tap, altından xətt çək və cədvəldə düzgün yaz. Bəsti xəstə olduğu üçün məktəbə gəlməmişdi. Yenə də qeyd edirəm ki, bunları bilməliyik rubrikasında öyrəndiyimiz qaydalara istinad edəcəyik. Bu cümlədə səhv yazılmış söz xəstə sözü olacaq. İkinci cümləyə baxaq. Müəllim qəribə heyvanlar və bitkilər haqqında danışdı. Əgər xatırlayırsınızsa, bitkilər sözündə G hərfi yazılmışdır. Lakin biz qeyd etmişdik ki, sözün düzgün yazılışı Q hərfi ilə olmalıdır. Haqqında sözündə də qoşa Q hərfi ilə yazılması olduğu halda burada Q hərfi verilmişdir. Rüstəm quşların cikildisinə qulaq asırdı. Rüstəm sözündə səhvlik müşahidə olunur. Cikiltisi sözündə də səhvlik müşahidə olunur. Dördüncü cümlədə isə qarpız yemiş bostanda yetişir. Bostanda sözündə səhvin olduğunu müşahidə edirik. İndi gəlin, bax bu səhv verilmiş sözləri düzgün formada cədvəldə yerləşdirək. Xəstə sözündə sözün ortasında verilmiş D hərfinin əvəzinə T hərfi olmalıdır. İkinci cümlədə verilmiş bitkilər sözündə isə G hərfinin yerinə K hərfi olmalıdır. O cümlədən haqqında sözü qoşa Q ilə yazılmalıdır. Digər sözlərin düzgün yazılışını yazmağı isə sizə həvalə edirəm. Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Gələn dərsimizdə görüşərik. Hələlik.